Gəlin bir başlanğıcdan başlayaq. Başlanğıc ondan ibarətdir ki, 2008-ci ildə dünyada beynəlxalq münasibətlər sistemi tamamilə dəyişdi. Bunun da səbəbləri əsas bu necə baş verdi? Belə ki, əv əvvəl 1980-ci ilə qədər beynəlxalq münasibətlərdə xüsusən də qərb ölkələri tərəfindən mm -hmm. dəyərlər siyasəti həyata mm -hmm. keçirilirdi ki, dünyada 2 yerə bölünür. Bizim dəyərlərimizi daşıyan ölkələr, bir də bizim dəyərlərimizi daşımayan ölkələr və dəyərlərimizi daşıyan ölkələri biz qorumalıyıq, biz onlarla əməkdaşlıq etməliyik, amma dəyərlərimizi daşımayan ölkələrə biz qarşı birləşməliyik. Mm -hmm. Amma Gürcüstan-Rusiya müharibəsi, Rusiyanın Gürcüstanə aqressiyası, bundan sonra Ukraynanın 1980-ci ildə və Rusiyanın ə, Ukraynanın və Gürcüstanın NATO-ya və Avropa İttifaqına qapıların bağlanması və bütün bu məsələlərin fonunda bu ölkələrin Rusiyaya təkbətək qalması, 2014-cü ildə Kırımın ə, ilhaq olunması, işğal olunmasıdan başqa işğal... bu proseslər göstərdi ki, Avropa ittifaqında dəyərlər siyasəti yoxdur. Ihı. Buna görə də Azərbaycan öz xarici siyasətini əzəldən çox düzgün tutmuşdur. Burada əsasdır olur iki tərəfli münasibətlər. Ihı. Yəni Avropa İttifaqı və Azərbaycan yox, Avropa İttifaqına daxil olan ölkələr və Azərbaycan arasında. Aha. Yəni təbii ki, Avropa İttifaqı ilə də Azərbaycanın əlaqələri müsbət səviyyədə, müsbət məcərada davam edir. Yəni ə, biz görsək ki, Ursula von der Leyen 2021-ci ildə mm -hmm. Azərbaycana səfər etdi və qaz müqaviləsinin ilkin olaraq ə, Ursula von der Leyen ilə imzalandı Avropa Komissiyasının prezidenti. Mm -hmm. Eyni zamanda Azərbaycan-Ermənistan normallaşmasında ə, etimad etdiyimiz tərəf Charles mm -hmm. Michel idi. Və buna görə də Avropa Komissiyasının prezidenti və buna görə də Avropa İttifaqı ilə institusional olaraq Hı -hı. əməkdaşlıqlar mövcud və bu davam edir. Amma sırf olaraq siyasi münasibətlər, institusionaliya, iqtisadi münasibətlər məhz Şərqi Avropa və Mərkəzi Hı -hı. Avropa ölkələri ilə Azərbaycan arasında aparılmalıdır və aparılır ki, bu da bir Azərbaycana qarşı yaranan hər hansısa Qərb Avropa dövlətlərinin koalisiyasına ə kalisasına dağıdır, çünki artıq Avropa İttifaqında konsensus var. Mm -hmm. Bir ölkə belə ə, Avropa İttifaqının qəbul etdiyi hər hansısa bir müsbət və ya və yaxud mənfi qətnaməyə qarşı çıxırsa, bu qətnamə qəbul olunmur. Azərbaycanın strateji müttəfiqləri Avropa mm -hmm. İttifaqı daxilində Macardandır. Hansı ki, iki dövlət başçısının bir-biri ilə çox gözəl müsbət ə, münasibətləri var. Mm -hmm ə bügünkü biz görək ki, Bolqarıstan bura qoşulub. Eyni zamanda Rumıniya ilə Azərbaycanın çox gözəl əlaqələri var, sırf ox neft və qaz sahəsində və Qara dənizinin altından keçiləcək, prezidentin qeyd etdiyi kimi, mm -hmm. alternativ enerji xətləri də Qara dənizin altı ilə Rumıniya, Macaristan və mm -hmm. Bolqarıstana gedəcək. Yəni bu Avropa İttifaqı dövlətləri Azərbaycanı dəstəkləyir, Azərbaycanın yanındadır və Avropa İttifaqı ilə Azərbaycanın münasibətlərinin mm -hmm. körlanmasını qarşılayır.